2 gündür gelip gedirəm, qəbula düşə bilmirəm. Son eləyim, qəbula düşə bilmirəm. Axıra ana burada vasitəçi deyir ki, nəinki heç müavinləri də qəbul adam etmir. Yəni vətəndaşları qəbul etmir. Kanalımıza müraciət edən Beyləqan rayon sakini Seymur Həsənov bildirir ki, ona məxsus bir mülkiyyətdə 2 ayrı təsərrüfat var. Biri qazlaşdırılsa da digər təsərrüfatına qaz çəkilməyib. O deyir ki, Beyləqanda qaz dairəsində olub və bu işin ancaq Azərqaz İstehsalat Birliyinin sədri Ruslan Əliyevin həll edə biləcəyi deyilib. Lakin 2 gündür ki, qəbula düşə bilmədiyini deyir vətəndaş. Daha ətraflı şikayətçinin öz dilindən işləyir. Seymur, Beyləqan rayonundan gəlmişəm. Fərdi yaşayış evində qaz qədrinin çəkilməsi üçün rayon qaz istismar sahəsinin rəisi ilə görüşmüşəm, qaz çəkilişi ilə bağlı problemi demişəm, lakin heç bir köməklik göstərilmədi. Bildirilir ki, sizin yaşadığınız fərdi yaşayış evində ayrı təsarrufat olaraq arayışınız olmalıdır. Mən də həmin arayışı almışam, yenə də o arayışa baxılmadı. Mənə göndərdilər Tərtər Regional Qaz İstismar İdarəsinə. Oradan da dedilər ki, siz yalnız köməkliyi baş idarənin direktoru Ruslan Əliyev köməkliyi edə bilər. Mən də 2 gündür gəlib gedirəm, qəbula düşə bilmirəm. Ruslan Əliyevin qəbula düşə bilmirəm. Axıra ana burada vasitəçi deyir ki, nəinki heç müavinləri də qəbul adam etmir. Yəni vətəndaşları qəbul etmir. Vətəndaşları qəbul etmir, o özü qəbullara gedir, vətəndaşlarla haradasa görüşür. Mən də həmin o vaxtı tapa bilmirəm. Mən də Beyləqan rayonuna 300 kilometrdir. Mən gündə gəlir 300 kilometrə yol gəlib gedə bilmirəm. Mənə lazımdır ki, Ruslan müəllimlə görüşəm və buna aydınlıq gətirsin, görək səbəb nədir? Niyə qazın çəkilişinə imkan verilmir? Şərait yaradılmır. 2004-cü ildə əlavə qaz sayğacı bizdə təsərrüfatın birində var. 2 təsərrüfatdır. Bəli. Ancaq o birisi təsərrüfatda yoxdur. 5 sənədinizi ildir ki, yoxdur. Göstərin görək ayrı onun sənədləri var mı ki? Sənədlər təqdim edirsiniz bəli, ki, onlar qaz sayğacı qoymurlar. Sənədlər olaraq bunlar Beyləqan ərazi nümayəndəsi İcra Batısının qəbulunda olmuşam. O bildirdi ki, onun təsarrufat olduğu haqqında ona sənət hazırlayın. Bu, rayon ərazi nümayəndəsi verdi. Sonra bələdiyə də verdi. Lakin İcazə verilmişdi, qaz qoyulmuş. Yəni ki, ayrı təsarrufat olduğu haqqında bildirildi. Bəli. Lakin rayon qaz istismar sahəsi deyir ki, məhkəmənin qərarı olmalıdır. Məhkəmə burada nə qərar verə bilər ki? Nəyə əsas gətirirlər qaz sayğacını qoymamaqdır? Ki, bir, sizin evinizin damı birdir. Yəni, ayrı ev ayrı olmalıdır. Bunu biz nəyinə bilər? Ev ortadan böləsi deyilik ki. Bunun bir yolu olmalıdır, bunun başqa variantı yoxdur. Beyləqan rayon sakini Seymur Həsənov kanalımız vasitəsilə öz şikayətini bildirdikdən sonra məsələ ilə bağlı aidiyyatı qurumlar hərəkətə keçib. Belə ki, onu Azərqaz İstehsalat Birliyinin sədri Ruslan Əliyev qəbul edib və qısa müddətdə onun digər mülkünə də qaz xətti çəkiləcəyi bildirilib. Bunun üçün də vətəndaş kanalımıza və aidiyyatı qurumlara göstərilən diqqətə görə öz təşəkkürünü bildirib. Həsənov Seymur, Beyləqan rayonundan gəlmişdim. Bir gün Azərqaz'a baş direktorun qəbuluna gəlmişdim. Müəyyən problemlər yaranmışdı qəbula bağlı. Yəni, məlumat baş direktora çatdı və çox sağ olsun Ruslan Əliyev qəbul etdi. Bizə köməkli göstərildi və qısa müddət ərzində yaranmış problem öz həllini tapdı. Mənə bildirdilər ki, Azərqazın yəni rəhbərliyi bu haqda yaranmış problemdən xəbərdar olmayıblar və xəbərdar olduqdan sonra dərhal da məsələ öz həllini tapdı. Çox sağ olsun, minnətdarım hər birinizə. Cümlədən də sizlərə. Çox sağ olun, var olun.